Vətən, yurt sevgisi yalnız insana məxsus deyil. Bu his, ruh, can verilən bütün canlılarda var. Heyvanlar, quşlar da öz yuvalarını sevir, qoruyurlar. Hətta nə qədər uzağa qanat çırpsalar da, dönəcəkləri son yer yenə də vətən olur. Vətəni sevmək sadəcə torpağı sevmək demək deyil. Onun havasını, suyunu, daşını, qayasını sevməkdir. Əks halda, bu sevgi kamil hesab edilə bilməz. Muradov Hikmət Oktayoğlu 23 yanvar 1969-cu ildə Bakı şəhərində doğulub. Orta təhsilini də burada alıb. Ali təhsil aldığı Krasnokutsk Mülki Aviasiya Məktəbini də fərqlənmə diplomu ilə bitirib. Daha sonra Kiyev Ali Mülki Aviasiya İnstitutuna daxil olub. Diabi təhsil aldıqdan Yevlax Hava Yollarında ikinci pilot kimi fəaliyyətə başlayıb. O, An-2 təyyarəsi ilə dəfələrlə Dağlıq Qarabağa uçaraq, aviasiya hissələrinin daşınmasında və ləvazimatların vaxtında çatdırılmasında böyük xidmətlər göstərib. Qorxmaz təyyarəçi çətin vəziyyətlərdə təmkini və diqqəti ilə seçilirdi. Amma 1991-ci ilin 29 oktyabrında göstərdiyi bütün cəhətlər nəticəsiz qaldı. Belə ki, Xocalı rayonunun Xanabad kəndi ərazisində onun idarə etdiyi An-2 təyyarəsi düşmənin raket atəşi nəticəsində zədələnir. Hikmət ekipajı və sərnişinləri xilas etmək üçün təyyarəni təhlükəsiz yerə çatdırmağa çalışsa da, faciədən qaçmaq mümkün olmur. Bakıda Şəhidlər Xiyabanında dəfn edilən Hikmətin təhsil aldığı 190 saylı məktəbə barilyefi vurulub. Azərbaycan Respublikası Prezidentinin 25 noyabr 1992-ci il tarixli 337 saylı fərmanı ilə Muradov Hikmət Oktayoğluna ölümündən sonra Azərbaycanın Milli Qəhrəmanı adı verilib.